Hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Bakıda qadına qarşı qeyri-etik hərəkətlər edən taksi sürücüsü saxlanılıb. Səbinə Qədir rayon ərazisində baş verib. Günay Muradova ad və soyad şərtidir. Polisə şikayətində bildirib ki, özünü Kənan adı ilə tanıdan taksi sürücüsü onu bəhanə ilə şəhərdən kənara aparıb və intim əlaqədə olmaq istəyib. Bu təklifləri qəbul etmədikdən sonra sürücü onu şəhərə qaytarmağa məcbur olub, daha sonra isə mobil telefon nömrəsinə təhqiramiz sözlər yazıb. Şikayət əsasında taksi sürücüsü 1995-ci il təvəllüdlü Kənan Ağayev saxlanılıb. Onun barəsində inzibati fətalar məcəlləsinə əsasən protokol tərtib edilib. Binəqədi rayon məhkəməsinin qərarı ilə ona 150 manat cərimə cəzası verilib. Cəza təyin edilərkən qadın müştərinin şikayətini geri götürməsi nəzərə alınıb.